Salam hörmətli tamaşaçılara, ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Milli Məclis Əli Əsədovun başnazir təyin edilməsinə razılıq verdi. Dövlət Sosial Müdafiə Fondu pensiyaları yenidən artırdı. Artım kimlərə şamil olunur? Azərbaycana 4 kilogram heroin keçirən tır sürücüsü saxlanıldı. Pulemyotlar, avtomatlar, tapanca və tüfənglər Xankəndidə növbəti dəfə silah sursat aşkarlandı. İsrail ordusu Qəzzanın məşhur xəstəxanası Nasiri tam ələ keçirdi. Milli Məclisdə başnazir vəzifəsinə təyinatla bağlı məsələ müzakirə edilib. Parlament Əli Əsədovun başnazir vəzifəsinə təyin edilməsinə razılıq verib. Əli Əsədov göstərilən yüksək etimada görə Prezident İlham Əliyevə təşəkkür edib. Bildirib ki, Azərbaycan vətəndaşının rifahının yaxşılaşdırılması hökumət qarşısında ən önəmli vəzifədir. İclas gündəliyə salınan digər məsələlərin müzakirəsi ilə davam edir. Yaşa görə pensiya təyin olunduqdan sonra azı 6 il işləmiş 4367 şəxsin pensiyası yenidən hesablanaraq artırılıb. Əmək pensiyaları haqqında qanuna əsasən vətəndaş yaşa görə pensiya təyin olunduqdan sonra da işləməkdə davam edərsə, hər 6 ildən bir hesabında toplanan sosial sığorta haqqı 72-yə bölünərək pensiyasının üzərinə əlavə olunur. Bu, yaşa görə pensiyaya çıxdıqdan sonra işləyən şəxslər arasında sosial sığorta sistemində aktiv iştirakı stimullaşdırır. Şagird sayından asılı olaraq ümumi təhsil müəssisələrinin direktorlarının aylıq əmək haqqına əlavələr tətbiq edilir. Bununla yanaşı ötən il 23 mindən çox müəllimin əmək haqqına əlavələr olunub. Belə təhsil müəssisələrinin sayı 897-yə çatıb. Təxminən 500-700 şagird sayı olan təhsil ümumi təhsil müəssisələrində direktorların vəzifə maaşı əlavələr 600 manatdan başlayaraq 1500 manata qədər şagird sayından asılı olaraq dəyişir. 897 ümumi təhsil müəssisəsindən 156-sında direktorların vəzifə maaşı 2000-dən artıq, 456 nəfər direktorun vəzifə maaşı 1500-2000, 285 təhsil müəssisəsində isə vəzifə maaşı 1000-1500 aralığındadır. Azər Sığorta Açıq Səhmdar Cəmiyyətinin lisenziyası ləğv edilib. Ləğv etmə ölkə başçısının yanvarın 31-də imzaladığı fərmanına əsasən həyata keçirilib. Mərkəzi Bankın İdarə Heyətinin 14 fevral tarixli qərarı ilə Dövlət Sığorta Komersiya Şirkətinə sığorta fəaliyyətinə verilən lisenziya ləğv edilib. Ləğv prosesinə qədər Azər Sığorta Nəqliyyat, Əmlak, Tibbi, Səyahət, Şəxsi Daşınmalar və Məsuliyyət Sığortası üzrə xidmətlər təklif edib. UEFA Avropa Liqasının play-off mərhələsində Portuqaliyada Braga'nın qonağı olan Qarabağ səfərdə tarixi qələbə qazandı 4-2. Möhtəşəm zəfər əldə edən köhlənatlar artıq vətənə qayıdıb. İndi biz Heydər Əliyev Beynəlxalq Aeroportunda olan əməkdaşımız Nuray Mustafaya bağlanırıq. Nuray, hava limanında ab-hava necədir? ATV Xəbər komandası olaraq hazırda biz Heydər Əliyev adına Beynəlxalq Hava Limanındayıq. Elə qeyd etdiyiniz kimi ötən günkü möhtəşəm qələbədən sonra hazırda komandanın baş məşqçisi Qurban Qurbanov məhz buradadır. Elə suallara özü sualları cavablandırdı. Ötən günkü futbolla bağlı, ötən günkü maçla bağlı təəssüratlarını və fikirlərini bölüşdü. Bundan sonra ilə bağlı gözləntilərini bölüşdü. Və qeyd etmək istəyirəm ki, ötən gün Avropa Liqasında Qarabağ futbol klubu möhtəşəm bir zəfər qazandı və
play-off mərhələsinin ilk mərhələni uğurla başa vurdu. Hazırda da görə bilərsiniz ki, hazırda komandanın belə deyək ki, oyunçuları hissə isə onlar mərhələli şəkildə məhz buradan artıq daxil oldular və qeyd etmək istəyirəm ki, ötən gün Qarabağ futbol klubu Portuqaliyada tarixi bir şanlı bir qələbəyə belə deyək ki, şahid etdi. 4-2 hesabından maç bitdi və bundan sonra elə baş məşqçinin də vurğuladığı kimi bundan sonraki cavab oyununa hazırlaşırlar və hazırda da komandada da böyük ruh yüksəkliyi müşahidə edilir. Mən elə istərdim ki, bundan sonraki buraxılışımızda məhz Qurban Qurbanovun öz təəssüratlarını, fikirlərini məhz həm dünənki oyundan, həm bundan sonraki oyunla bağlı fikirlərini, təəssüratlarını çatdıracaq. Hələlik isə bizim Heydər Əliyev adına beynəlxalq havalimanına çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, sözü yenidən sizə ötürürük. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Nuray Mustafa idi. Davam edirik. Xankəndi şəhəri ərazisində xeyli sayda silah sursat aşkarlanıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Tapılan silahlar 2 ədəd pulemyot, 6 avtomat, 1 tapanca, 3 tüfəng, 8 ədəd qumbara, 44 patron darağı, 3114 ədəd müxtəlif çaplı patron və digər sursatlardan ibarətdir. Həmas silahlılarının mülki şəxslər arasında gizləndiyini iddia edən İsrail ordusu Xan Yunisdə Nasir xəstəxanasında əməliyyat keçirib. Tibb müəssisəsinə nəzarət İsrail hərbçilərinin əlinə keçib. BMT xəstəxanalarda reydlərlə bağlı ciddi narahatlığını ifadə edib. İsrail ordusunun Rəfahda hərbi əməliyyatlar planlaşdırılması da beynəlxalq ictimaiyyətin ciddi narahatlığına səbəb olub. Qəzzanın cənubunda Xan Yunisdə hərbi əməliyyatları davam etdirən İsrail ordusu Nasir xəstəxanasını ələ keçirib. İçəridə olan çox sayda adam qaçmaq məcburiyyətində qalıb. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Bir qədər əvvəl İsrail müdafiə qüvvələrinin Həmas silahlılarını ələ keçirmək üçün Nasir xəstəxanasında yüksək dəqiqlikli və məhdud əməliyyat keçirdiyi bir neçə şübhəlinin saxlanıldığı məlum olmuşdu. Son məlumatlara görə Nasir tibb kompleksinin elektrik təchizatı kəsilib. Qəzza Səhiyyə Nazirliyi pasientləri və xəstəxana əməkdaşlarını xilas etmək üçün BMT-ni məsələyə müdaxilə etməyə çağırıb. BMT-nin İnsan Haqları üzrə Ali Komissarlığı İsrail hərbçilərinin xəstəxanada apardığı əməliyyatla bağlı narahatlığını ifadə edib. Qurum xatırladıb ki, beynəlxalq humanitar hüquqa əsasən tibb müəssisələri mühafizə olunan infrastrukturdur və hücum obyekti ola bilməz. İsrail ordusunun Qəzzanın cənubunda fələstinli köçkünlərin son sığınacağı olan Rəfahda hərbi əməliyyatlar planlaşdırılması da beynəlxalq ictimaiyyətin ciddi narahatlığına səbəb olub. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden, İsrailin baş naziri Benjamin Netanyahu-ya mülki əhalinin mühafizəsinə dair dəqiq plan olmadan Rəfahda əməliyyata başlamamağı tövsiyə edib. Ağ evin yaydığı məlumata görə sözü gedən məsələ Biden və Netanyahu-nun telefon danışığı zamanı diqqət mərkəzində olub. Ağ evin milli təhlükəsizliyi üzrə nümayəndəsi John Kirby-nin sözlərinə görə, Rəfahda olan 1 milyondan çox fələstinlinin təhlükəsiz yerlə təmin olunması üçün effektiv plana ehtiyac var. Biz hesab edirik ki, hazırki şəraitdə Rəfahda çətin vəziyyətdə olan 1 milyondan çox fələstinlini nəzərə alan, onları təhlükəsiz ola biləcəkləri yerlə təmin edən effektiv plan olmadan böyük əməliyyata başlamaq fəlakətlə nəticələnə bilər. Biz bu planın necə olacağı ilə bağlı İsrailli həmkarlarımızla danışıqları davam etdiririk. Ümumdünya Səhiyyə Təşkilatı da Rəfahda planlaşdırılan geniş miqyaslı hücumla bağlı ciddi narahatlığını ifadə edib. Təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus tərəfləri sülh naminə fəaliyyət göstərməyə çağırıb. Fərdə Abbasova, ASTV Xəbər. Rusiya ərazisinə növbəti hava hücumu olub. Rusiya Müdafiə Nazirliyi gecə ərzində iki istiqamətdə Ukraynaya məxsus 5 kamikadze dronun vurulduğunu açıqlayıb. Nazirliyin məlumatına görə Qara Dəniz üzərində 4, Belqrad vilayəti əsasında isə 1 pilotsuz uçuş aparatı vurulub. Fəsadlarla bağlı açıqlama verilmir. Xatırladaq ki, ötən gün Belqrada raket hücumunun nəticəsi ağır olub. Hava zərbələrində 7 nəfər həlak olub, 18 nəfər yaralanıb.
Rusiya qoşunları Ukrayna qüvvələri arasında sursat çatışmazlığı səbəbindən Donetsk vilayətindəki Avdeyevka şəhərinə ələ keçirə bilər. Bu açıqlama ilə Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby çıxış edib. Təəssüf ki, biz Ukraynalılardan orada vəziyyətin kritik olduğu barədə məlumatlar alırıq. Ruslar Ukraynanın mövqelərinə hər gün təzyiq göstərməyə davam etdikcə, Avdeyevkanın Rusiyanın nəzarətinə keçəcəyi təhlükəsi var, deyə Kirby deyib. Ötən gün Ukrayna tərəfi bildirib ki, aylarla davam edən şiddətli döyüşlərdən sonra qoşunlarını şəhərin bəzi hissələrindən çıxarır. Avropada fermerlərin etiraz dalğası davam edir. İtaliya hökumətinin siyasətindən narazı qalan fermerlər Romanın mərkəzində bir neçə böyük nümayiş keçiriblər. Aksiya iştirakçıları fermerlər üçün gəlir vergisinin azaldılmasını və kənd təsərrüfatı problemlərinin nəzərə alınmasını tələb ediblər. Etiraz yürüyüşünə 1500 nəfər qoşulub. Bəzi aksiya iştirakçıları şəhərin mərkəzinə doğru traktor və yük maşınları ilə hərəkət ediblər. Aksiyaya ictimai nəqliyyatın hərəkətində ciddi problemlər yaradıb. Ermənistanın sabiq iqtisadiyyat naziri həbs olunub. 3 gün əvvəl vəzifəsindən azad edilən nazir Vahan Kirapyan qanunsuz əməllərdə şübhəli bilinib. Nazirlikdə kompleksi yoxlamalar zamanı külli miqdarda korrupsiya, rüşvət və saxtakarlıqların üstü açılıb. Xüsusən də tender layihələrində saxtalaşdırmalar aşkarlanıb. Vahan Kirapyan 2020-ci ildə nazir təyin olunub. Ermənistanda külli miqdarda saxta valyuta alveri ilə məşğul olan cinayətkar qrup saxlanılıb. Bu barədə Ermənistan İstintaq Komitəsi xəbər yayıb. Dərələyəs mahalında 100 dollarlıq əskinaslara bənzəyən 300 min ədəd saxta pul hazırlanıb. Bu pullar Ermənistanın müxtəlif bölgələrində və icmalarında əsasən təbii məhsullarının alış-verişi zamanı istifadə olunub. Faktla bağlı yoxlamalar aparılıb. Məhkəmənin qərarı ilə 4 şəxs saxlanılıb. Onlardan 3-ü barəsində həbs qəti imkan tədbiri seçilib. Biri isə ev dustaqlığına buraxılıb. Davam edirik. Ölkəyə 4 kilogram narkotik vasitə keçirən tır sürücüsü saxlanılıb. 44 yaşlı Altay Ağayəliyev heroini ölkəyə idarə etdiyi iri tonnajlı yük maşınında ayrı-ayrı ünvanlara çatdırıb, pul qazanmaq məqsədi ilə gətirib. Onu Sabunçu polis saxlayıb. Faktla bağlı araşdırmalar davam edir. Bugün Bakıda cüdoçuların böyük dəbilqə turniri başlayıb. Milli gimnastik arenasında təşkil olunan mötəbər yarışa 62 ölkənin təmsilçiləri qatılıb. Yarış məkanındakı əməkdaşımız Şöhrət Hüseyn bizimlə birbaşa bağlantıdadır. Şöhrət, buyur, məlumatlarını çatdır. Salam, hər vaxtınız xeyir olsun. Milli gimnastik arenasından birbaşa bağlantıya qoşulmuşuq. Bugündən başlayaraq cüdo üzrə böyük dəbilqə yarışına start verilib. Onu qeyd edim ki, artıq bir neçə gündür ki, elə ölkəmiz adına, idman adına böyük bir yaxşı əhval ruhiyyə var. Belə ki, həm Avropa çempionatında iştirak edən güləşçilərimiz, onun ardınca isə Qarabağ futbol klubu ciddi rəqib üzərində qələbə qazanaraq idman səvirləri sevindirdilər. Bugün isə sıra cidoçularımızdadır və inanırıq ki, onlar da möhtəşəm qələbələri ilə idman səvirləri sevindirəcəklər. Yarışa gəldikdə isə bu yarışa da kifayət qədər böyük maraq var. İstərdim ki, yarış barədə bir qədər tamaşaçılara da məlumat verərdim. Bugün 5-8 dərəcəsində mübarizə gedəcək. Ona qeyd edim ki, 60-dan artıq ölkə 400-dən yaxın idmançı ilə təmsil olunur. Təbii ki, ən böyük heyətlə isə ölkə idmançıları mübarizə aparacaq ki, 33 idmançı rəqiblərinə qarşı çıxış edəcəklər. Bugün 5-8 dərəcəsində mübarizə olacaq. Onu qeyd edim ki, gənc cüdoçularımıza isə kifayət qədər böyük ümidlər var. Onu qeyd edim ki, 60 kiloqramda Balabəy Ağayev, Nəzir Talıbov, 66 kiloqram çəkiz dərəcəsində Yaşar Nəcəfov, qadınların yarışında isə 48 kiloqramda Leyla Əliyeva, 52 kiloqramda Gültaz Məmmədəliyeva, 57 kiloqramda isə Fidan Əlizadəyə böyük ümidlər var. Biz də inanırıq ki, idmançılarımız
bu yarışda uğurla çıxış edərək öz reyting hallarını artıracaqlar. Sonda isə onu qeyd edim ki, birinci yeri tutan idmançı 1000 xal, ikinci yerin sahibi 700, üçüncü yerin sahibi isə 500 reyting xalı əldə edəcək. Elə sizin də kadrlardan gördüyünüz kimi yarış uğurla davam edir. İdmançılar öz mübarizələrini aparırlar. Bizdən hələlik bu qədər, qarşıdakı buraxılışlarda da daha ətraflı məlumat verməyə çalışacaq. Söz sizdə. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Şöhrət Hüseyn idi. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, sağ olun.